Bununla bağlı məsələyə qısa münasibət bildirmək istəyirəm. Paşinyanın heç bir intervyusuna etibar eləmək olmaz, inanmaq olmaz. Çünki Paşinyan indiyə qədər verdiyi bütün müsahibələrində, açıqlamalarında hətta iki cümlə bir-birini inkar eləyibdir, təkzib eləyibdir. Birinci cümlə ilə iki cümlənin arasında ziddiyyət olub, balans olmayıb. Yani ona göre onun mesela dün son verdiği müsahibeden sonra sabahları tamam başka bir şeyler danışabilir. Yani bunu artık hamı bilir. Yani beynəlxalq arenada da bilirler, regionda da bilirler. Yani bütün müstəvilərde o danışanda onun bütün müsahibeleri, canlı yayımları, konferanslarda, görüşlerde işlettikleri öz bilirsiniz ki, hansı vəziyyətə düşüb. Bu barədə yani danışmaq istəmir. Həm Almanya'da, həm Moskvada üç tərəfli görüşdə. Yani bu adamın danışmaqla bağlı, yani danışmağa başlayan kimi bu adamın kompleksləri başlayır. Yani istəmirəm onu analiz edeyim. Cənab Prezidentə gəldikdə isə, mən son mükəmməl müsahibədən bir qədər əvvələ getirmək istəyirəm. Ümumiyyətlə İlham Əliyev və müsahibə, İlham Əliyev və jurnalistika, İlham Əliyev və o intervyu məsələsini açmaq istəyirəm öz baxışımı, öz dünya görüşümü, öz müşahidə qabiliyyətimi, öz müşahidələrimi demək istəyirəm. İlham Əliyev ilə bağlı bu kontekstdə məsələ üç hissəyə bölünür. Birincisi, müharibəyə qədər ki İlham Əliyevin media verdiği müsahibələr, açıqlamalar. Hətta mən reportyor vaxtlarımdan xatırlayıram ki, jurnalistlerin arasında belə bir təsəvvür, belə bir söz-söhbət gəzirdi həmişə ki, İlham Əliyev müsahibə vermək istəmir. Yəni, müsahibə verməyə meyilli deyil, danışmağa meyilli deyil. Daim bizim prezidentdə müsahibə istəyirdik filan. Görünür, vaxtı var imiş. Çünki insanın sözü olmalıdır, insanın o danışdığının arxasında nəsə dayanmalıdır. Görünür, o öz vaxtını gözləyirmiş. Təbii ki, o vaxt gəldi çatdı 2020-ci ildə 44 günlük müharibə zamanı prezident 30-dan artıq intervyu verdi. 30 dənə, indi bunu hamı etiraf edir. Hətta ölkəyə, dövlət başçısına ən qatı müxalifətdə olan adamların da mən etiraflarını eşidirəm tez-tez ki, yəni o müsahibələrin hər biri bir əsər idi, hər biri bir mükəmməl idi. Hər biri, yəni dəfələrlə öyrəniləcək, dəfələrlə baxılacaq, dəfələrlə təhlil olunacaq məsələlər idi. Yəni İlham Əliyev həmin o 44 günlük müharibə zamanı öz cəhbəsində sanki o da döyüşdü prosesdə o müsahibələrlə. Siz düz vurğuladınız ki, Azərbaycan mətbuatı da yüksək səviyyədə hərə öz cəhbəsində döyüşürdü. Bəli. Prezidentin də verdiyi həmin o müsahibələr bizim gözümüzün qabağında, dünyanın gözünün qabağında yeni bir ali başkomandan obrazı yaratdı. Yəni o müsahibələr hər biri haqqında həqiqətən də bir neçə saat danışmaq olar. Yəni, bölmək olar onu hissələrə. Məsələn, orada prezidentin hazırlığı, o çox kəskin suallara, çox hazırlıqlı cavabları, sonra prezidentin o diplomatik ifadə formaları, prezidentin o dünyadakı demokratik vəziyyətdən gətirdiyi misallar, örnəklər, heç biri yaddan çıxmır, daim xatırlanır. Sonraki xalqa müraciətlərində dediyi ifadələr, o ibarələrə çevrilən, o xalqın dilində əzbərə çevrilən kəlmələr. Olan hər birinə ayrıca yanaşmaq lazımdır. Tam bir elə bir dövr yaşadıq ki, doğrudan da yəni möcüzəli. Sonra müharibə bitdi. Müharibə bitəndən sonra yeni bir İlham Əliyevlə qarşılaşdıq. Yəni artıq qətiyyətli, sözündə əmin, birinci gündən 2020-ci ilin noyabrın 10-undan bəri necə danışmaq, necə vaxt vermək, o digər rayonların boşalması ilə bağlı, necə punktual gəlmək, ardıcıllıq, yəni burada ən önəmli məsələ, prinsipiallıq, ardıcıllıq, bunlar yəni sözünü dəyişməmək, çox kəskin ritorikada davam etmək, nəyi harda özünün də dediyi kimi, nəyi nə vaxt etdiyini çox gözəl bilmək, Rusiya ilə bağlı münasibətlərdə, ona verilən suallarda, Ukrayna-Rusiya münasibətlərinə verdiyi cavablar, Ukrayna ilə bağlı münasibətlərinin tənzimlənməsi. Bax, indi son müsahibədə də siz toxundunuz, Evranüsə verdiyi müsahibədə də orada da toxunub. Bəli, Rusiya ilə bağlı, bəli. Bəli, məsələlərə toxunub. Yəni, bu məsələləri tənzimləmək böyük diplomatik bacarıqdır, böyük istedaddır. Qətiyyətdir, yəni bir addım geri, o qədər özünə əmin və arxain formada açığı, yəni mən
Mənim özümdə də, yəni tək mənim özümdə yox, bütün Azərbaycanda, yəni insanların da böyük bir sual işarəsi qalmışdı. O son nöqtəni qoymaqla bağlı. Hamı fikirləşirdi ki, niyə biz Xankəndinin bir neçə tutaq ki, kilometrliyində dayandıq? Hətta bunun o müharibəyə, qələbəyə kölgə salan element kimi də təqdim eləməyə çalışırdılar. Ancaq göründü, siz gördünüz. Yəni İlham Əliyev necə uzaq görən olduğunu göstərdi ki, bax mən deyirdim ki, söhbət qapanıb, məsələ bitib. Bax, Laçın sərhəd keçid məntəqəsini qoyanda mən dedim ki, artıq dairə qapandı, dövrə vuruldu. Sonra bu o Vidadi deyəsən, o Xaçaturyanın Vaqif Xaçaturyanın bəli, Meşəli soyqırımı. Bəli, bəli. Onun məhz sərhəd keçid məntəqəsində həbs olunaraq gətirilməsi cəza üçün və məsuliyyətə cəlb olunması Azərbaycanın çox ciddi şəkildə mövqeyini ortaya qoydu. Bizim çox ciddi qətiyyətimizi ortaya qoydu. Baxmayaraq ki, həmin məqamda, həssas məqamda sərhədi bağladığımız bir vaxtda görünə bilərdi ki, bu adımı bəlkə getməyək biz, gərginliyi biraz da artıra bilər. Amma hamısı cənab prezidentin mövqeyidir. Bizim qətiyyətimizlə bunlar hesablaşmalıdırlar. Yəni, ermənilər bugün də ən sonuncu müsahibəsində çox aydın şəkildə vurğuluyor ki, ay ermənilər, yəni vaxtınız gedir. Yəni, sizin vaxtınız gedir. Nə qədər tez gəlib o yolun çəkilişində vurğuladığı kimi dostlaşsanız, nə qədər tez gəlib biyyət etsəniz, təzim etsəniz, gəlib işləməyə başlasanız, yəni gec deyil, yəni sizin zamanınız gedir. Yəni, demək istəyirəm ki, prezidentin bu intervülərdə hamısında ardıcıl şəkildə, həm Şarl Mişellə görüşdə, Brüsseldə, digər hər yerdə o davamlılığı qorumağı, o proqramı sanki, proqram formasında icra etməyi hər bir şey. Yəni, çox arxancılıq yaradır ki, cənab prezident yəni, bu işləri çox gözəl bilir, çox gözəl tənzimləyir. Özünün də mükəmməl ifadə elədiyi kimi nəyin nə vaxt, necə etmək lazım olduğunu hamıdan çox gözəl bilir. Elbrus Məmələ, 3 il öncədən müharibə dönəmindən başladınız danışmağa. Xüsusən həmin dövrdə verilən müsahibələrdə, dövlət başçısının beynəlxalq media verdiyi müsahibələrdə xüsusən bir məqam var idi. Sanki həmin dövrdə Ermənistanın ruporlar ölkəmizə qarşı bir söz hücumuna başlamışdılar. Hər vəcindən Ermənistanın rəsmi İrəvanın mövqeyini müdafiə edirdilər. Prezidentin müsahibələrində də bunu görmək olur. Ona yönələn suallarda da bunu açıq aydın görmək olur. Belə məqamda prezidentin dəmir məntiqi məhz belə deyək də mükəmməl, mükəmməl. Məsələn, son müsahibədə gətirdiyi misal. Yaxşı, Macron və onun timsalında Avropada, nə bilim, o ermənilərin havadarları. Yaxşı, sən Gürcüstanı necə Abxaziyanı müdafiə eləyirsən? Necə Gürcüstanın tərkib hissəsi kimi? Necə Ukraynanın yanında Rusiyanı itham eləyirsən Donetsk-lə, Luganskla bağlı məsələdə onların ərazi bütövlüyünü tanıyırsan, ölkələrin suverenliyinin toxunulmaz olduğunu bildirirsən. Gətirdiyi misallar çox dəmir məntiqdir. Yəni, bəs yaxşı, Azərbaycana gələndə necə olur ki, humanitar böhran yaranır, dəhşət yaranır, faciə necə olur bu? Özü də sırf Azərbaycanın tələb elədiyi də beynəlxalq, humanitar hüquqa, ümumiyyətlə, beynəlxalq hüquq və normalara uyğundur. Yəni, bunu bilə-bilə. O çox şablon bir ifadə var, deyir o papadan çox katoliklik eləmək. Yəni, Qarabağ Azərbaycandır ifadəsini Paşinyan ən azı bir 10 dəfə deyib də, düzdür. Deyib, Azərbaycanın ərazisinin tərkib hissəsi kimi Qarabağı tanıyırıq. Hətta məsləhət də verir ki, ermənilər orada inteqrasiya eləsinlər. Düzdür mü? Belə bir şəraitdə, məsələn, bu bəyanatlar, məsələn, beynəlxalq qırğımızı xaç cəmiyyətinin, komitəsinin bu davranışı nə deməkdir? Yəni, sən humanitar, sən yaralı aparmalı vaxtı, ölü aparmalı vəziyyətdə sən benzin daşıyırsan. Qaçaq mal orada. Yəni, sən yanacaq doldurma maşını deyilsən axı sən. Çoxlu belə fakt oldu, qanunsuz yüklərin daşınması. Yəni, bizim əlimizdəki faktlar, yəni, elə təqsib olmaz faktlardır. Dünyada, mənə elə gəlir ki, dünyada da indi təmaslar olanda, cənab prezidentə zənglər gələndə müxtəlif dövlətlərində, dövlət katibi də zəng eləmişdi. Yəqin ki, bu faktlar ortalığa qoyulur və bizim prezidentimizin dəmir
iradəsi, dəmir məntiqi, dəmir yumruğu yerindədir və Mirşahin də o media forumunda çox gözəl ifadə elədi ki, lazım olanda belə, lazım olanda belə. Yəni, mən düşünürəm ki, çox, hər şey çox yüksək səviyyədə aparılır, ardıcıl və davamlı və məsələ artıq mənə elə gəlir ki, məsələ bitib, nə qədər tez sülh sazişi imzalansa və biz onlarla ünsiyyətə başlasaq, yəni mənə elə gəlir ki, yaxın bir neçə ay ərzində artıq gediş-gəliş ünsiyyətlər başlayacaq məncə. Artıq üzr istəyirəm, yəni ermənilər o son həddə qədər gözləyirlər də, yəni bir işıq ucu, bəlkə bir yayınmaq, bəlkə bir daha bir separatçı addım. Daha bir təxribat. Daha bir təxribat. Məsələn, çox qəribədir, yəni ən sonda belə yəni gözləyirlər ki, bəlkə nəsə bir variant oldu, biz buradan sıyrıldıq, çıxdıq. Yayınmaq üçün istənəmi? Onda cənab prezident gör nə qədər əminliklə ifadə edir ki, olmayacaq. Yəni, o nəyin ki bu məsələlərdə? Mən düşünürəm ki, İlham Əliyevin ilk hücumu, mənə gəlir ki, səhv eləmirəmsə, Soçidə idi də o Nida məsələsi. Qarabağ Azərbaycandır və Nida. Bəli, bəli. Ermənistan başnaziri ilə. Bəli, bəli, bəli. Yəni, məncə, ilk açıq hücumu onda oldu. Və o proses də davam eləyir. Yəni, Nida da yerindədir. Onu heç kim tərpətməyə cəhd eləməməlidir, mənə elə gəlir. Yəni, digər məsələlərlə məşğul olmalıyıq. Yəni, beynəlxalq təşkilatlarda bu erməniləri mənasız yerə ümit verən, onları mənasız yerə, nə bilim, gözlənti yaradan onlarda, çox mənasız gözləntilər yaradırlar. Yəni, bir bəyanatdır da, verirlər, tutaq ki, orada onların lobbiləri var, asıl olduqları, tutaq ki, bəlkə də dünyada hansısa imkanı ermənilər var, bir təşəbbüslər var, təşkilatlar var. Onların təsiri ilə bir bəyanat verirlər, gedir. Burada axı insanlar ümidlənir ki, bəlkə də o, Cəlim Məhməd Xıza dedim ki, bəlkə qaytardılar da, bəlkə də qaytar, qaytarmayacaqlar axı. Yəni, məsələ bitib. Bəli. Həmin müharibə dövründə, xüsusilə bayaq qeyd etdiyimiz kimi, çoxlu dezinformasiyaların, fake newslərin yayıldığı bir vaxtda Azərbaycanla bağlı həqiqətləri dünya Azərbaycanın birinci şəxsindən, prezidentin dilindən eşitdi. Həmin o beynəlxalq media verdiyi müsahibələrdə. Həmin dövrdə informasiya müharibəsində qazandığımız üstünlük, sonraki medianın sonraki fəaliyyətinə hansı üstünlüklər qazandırdı? Bu bir məsələ və ondan sonra hansı məsələlərə daha çox diqqət getirilməlidir? Ümumiyyətlə, bizim dövrdə həyat iki yerə bölünür. Çox qısa istəyəcəm cavabımı sizə. Həyat iki yerə bölünür. Müharibəyə qədər və müharibədən sonra. Müharibəyə qədər hər şey bəlli idi, bilirdik. Təəssüf içində uduzmuş vəziyyətdə müharibə vaxtı qalib gəldik və müharibədən sonra biz qalibik. Biz özümüzü qalib kimi hiss edirik. Bizim müğənnimiz də, bizim jurnalistimiz də, bizim futbolçumuz da, bizim prezidentimiz də, əskərimiz də, diplomatımız da qalibik. Yəni, Ceyhun Bayramovun duruşu yadınızdadır da. Yəni, o duruş daha öncə niyə sərgilənmirdi? Ona görə mediada da, bax, o duruş var bu günləri Azərbaycan mediasında. Artıq Azərbaycan mediası, yəni o günləri Şuşada o media forum, Azərbaycan mediasının son tədbiri, yəni dünyanın aparıcı jurnalistləri yığılmışdı Şuşaya və heç nə demək lazım deyildi. Hər şeyi özləri görürdülər. Bizim jurnalistlər də suallar verirdilər. Yəni, prezident bütün dünya jurnalistlərinin qabağında sanki yəni, əzmlər əyləşmişdi və deyirdi ki, buyurun, sizi eşidirəm. Mən də yazmışdım bu barədə. Yəni, nəyin ki dünya mediasında, dünyanın liderlər arasında da, tez-tez görüşlərdə, o Avropada keçirilən görüşlərdə tez-tez vurgulanır. Dünya liderləri vurguluyurlar. Yəni, heç kim cənab prezidentə olan simpatiyasını gizlətmir bu günləri. Nə, tutaq ki, qardaş ölkədə, hətta Rusiyanın özündə, hətta Ukraynada. Yəni, heç kim gizlətmir bunu. Məsələn, Ukraynanın da lideri daim təşəkkür edir, cənab prezidentin öyrənmək lazım olduğunu deyir. Hətta Gürcüstanda. Doğrudur mu? Bəli. Yəni, qalibin görkəmi belə olmalıdır. Təşəkkür edirəm, Elbus müəllim. Çox sağ olun, gəldiyinizə görə studiyamıza. Bəli, biz real...